Tülkü və Kəkliyin nağılı. Günlərin bir günü bir kəklik ağacın budağında oturub özü üçün oxuyurdu. Tülkü onun səsini eşidib yanına gəldi və dedi: "Ay kəklik, sən ki belə gözəl quşsan və belə gözəl səsin var, qorxmursan ki bütün günü dincəlmədən oxusan səsin tutular? Sən niyə heç yuxulayıb yatmırsan?" Kəklik dedi: "Niyə yatmıram? Əlbəttə yatıram." Tülkü dedi: "İndiki belədir, bir mənə göstər görüm, necə yatırsan?" Kəklik yatmağını tülküyə göstərmək üçün gözlərini yumdu. Tülkü fürsətdən istifadə edib cəld atılaraq onu tutdu. Kəklik gördü ki, tülkü onu aldadırmış. Axmaqlıq edib onun hiləsinə inanıb. Başını tülkün ağzından çıxarıb dedi: "Ay tülkü baba, sən ki belə bacarıqlı və belə asanlıqlı ovunu tutursan, bəs şikarını yeyəndə heç Allaha şükür edirsən?" Tülkü dodaq altı mızıldandı. Kəklik dedi: "İndi tutaq ki, sən məni yemisən. Bir Allaha şükür et, görüm necə edirsən?" Tülkü ağzını açdı ki, şükür etsin. Kəklik bir anda uçub qondu bir qayanın üstünə. Tülkü vəziyyəti belə görüb dedi: "Kəklik qardaş, sən ki mənim ağzımdan qurtuldun, get. Amma lənət olsun o adama ki, ovunu yeməmiş Allaha şükür edir." Kəklik cavabını dedi: "Yaxşı deyirsən, tülkü baba. O adama lənət olsun ki, yuxusu gəlməmiş, gözlərini yumub yatmaq istəyir." Beləcə, kəklik tülkünü aldadaraq ondan canını qurtarmış oldu. Burada da nağılımız sona çatdı, əziz uşaqlar. Kanala abunə olmağı unutmayın. Hələlik!